Fariz Yusupov'un müşayiyetiyle iştirakçı komandalar meydana daxil olur. Azersun arenada onlar için ayrılmış yerde dayanırlar ve indi futbolcular arenaya toplaşmış azarkeşleri salamlayır ve birbirlerini salamlayarak uğurlar arzuluyorlar. Grup mühendisine ve şey kazanması münasibetiyle təbrik etdi. Belki Fariz Yusupov'un start fiti səslənir ve Qarabağ Qəbələ maçına start verildi. Hüseynova ötürdü, ancak yeniden meydan mərkəzində Qəbələ futbolcuları topu bitirirler. Mahir Mədətov, Mədətov topladı. Mədətovun qapıya birbaşa qapıya zərbəsi top. Az fərqli dirəyi yanından meydanı tərk edir. Davranışı buna mən belə deyərdim. Çünki hücumçular adətən real gol vəziyyətlərindən yox, hətta 50%-lik, 30%-lik epizodlardan da yararlanmağı bacarmalıdır. Burada top görürsünüz, çox gözəl fırladılıb. Epizod xatırlanır. Sağ cinahdan Maksim topa çatdı. Baxın topu kim ötürsün? Bezatosnu. Alı oynadı, çıxışda Bezatosnu. Ancaq Qarabağın hücumu devam edəcək. Agolli sol cinahda topa yerləndi. Aysi topu cərimə meydançası ötürür. Başlı qapıya doğru zərbə. Top qapının üstündən keçir. Əfra, biz bəlkə də tam dolu olması başqa bir zövq verərdi bu oyun üçün. Ancaq hər halda bugünkü oyunda bir xeyli tamaşaçı gəldi. Və onlar da çox böyük coşku ilə komandanı alqışlayırlar. Və futbol azarkeşi ilə doğrudan da çox gözəldir. Ray Dəmirquliyev topa yerlədi, uzun qapıya zərbə və daha bir təhlükəli zərbə. Şempionatımızın ən güclü qolkiperidir və Qəbələnin uğurlarında, Qəbələnin belə deyək, qalibiyyət qazanmasında heç şübhəsiz ki, Bezatosun böyük rolu var. Elə ötən Tursun Qayıtla maçda Amil Yunanov Bezatosun ilə üzbəüz qaldı. Həmin episodda Ukraynalı qapçı komandasının 100% qolda xilas etdi. Komanda yoldaşının ayağından sıçrayaraq topu onun əlinə tərəf gedirdi. Ona görə də bir qədər fikir bildirmək çox çətin. Nicəl meydançası istiqamətə ötürmə. Teldur Mütəllimov! Qapıçının çıxışda müəyyən dərəcədə qapıçılar əgər tərəddüd edirsə topa çıxmaqda, bu çox komandaya baha başa gələ bilər. Burada epizoda fikir verin. Bu epizoda təcrübəsizlik. Teldurun təcrübəsizliyi topu saxlayıb da. O da hələ ki alınmır. Biraz Qarabağ komandasında da hücumların qurulmasına fikir verirsə. Oyundan kənar vəziyyət yoxdur. Michel qapıya zərbə Bezatosla. Komandası qoldan xilas edir. Təkrar izləyəcəyik. Yenə də epizoda baxaq Rəşəməm. Həmin epizodun təkrarı yox. Oyundan kənar vəziyyət yoxdur. Çox gözəl açıldı. Burada müdafiə xəttinin əlbəttə ki zəhfi var idi. Ürfan Abbasov sol cantda mənə gəlir və həm sol cantdakı futbolçu həm də bir qədər mərkəzdə olan müdafiəçi də. Bəli, tamamilə. İki futbolçu mənə gəlir. Düşür və şübhəsiz ki Azersun arenaya toplaşmış azarkeşlər də alqış kazandı. Nisam Onuruz əli oynadı Əfranla mübarizədə və Ozomiç bir futbolçu keçdi. Ozomiç uzadan qapı zərbə top. Qapıdan az fərqli aralı keçir. Və maraqlıdır. Qarabağ azarkeşləri Michel şüarları səsləndirdilər. Dino Endlovu topu ələ keçirir. Dino sürətlə irəliyir. Sol uzaqda Mahir Mədətov var. Dino hələ ki özü irəliyir. Topu üstündə saxlayır. Endlovu topu ötürməlidir. Nəhayət ki Mahir Amma Almeyda da gəldi. Qapıya zərbə və Bezatosun yerindədir. Heç kim yox idi arada. Asif Məmmədov isə oyuna daxil olması xeyli. Belə deyək, Qəbələnin hücumunu gücləndirir. Bol! Məlu! Top qapıda keçmir! Səndir və Qarabağ futbolçu Rahid Əmirquliyevin kobud səhvini qeyd etməli. Kanibalovski bu epizodda məsafəni kiçiltməyə imkan tapdı. Bu təkbətək mübarizədə bir qayda pozusu yox idi. Bu artıq gövdəsi ilə, çiyini ilə ustalıqla onun qarşısını kəsdi. İrəliyə doğru ötürmə Monroz topu qəbul edir. Monroz Medvedev ilə mübarizə aparır. Medvedev Monroz'a qalır topu ki Simon Roz daha bir futbolçuyu keçdi. Monroz qapıya zərbə olacaq ama Monroz və salandı. Müdafiəçi topu geri qaytarır. Əvvəlki epizodun təkrarı budur. Monroz Medvedevi keçdi, daha sonra Rəşad Sadıqovu da aldı. Bu hərəkət nəyə desən dəyərdi. Həqiqətən də əla bir epizod idi, gözəl bir hücum. Və Qəbələnin daha bir hücumu idi, təhlükəli olma bilər. Monroz yenə də topu qəbul etdi. Monrozun qapıya zərbəsi, amma istənilən kimi alınmır bu dəfə zərbə və qapçı Kanibalovski yaxşı oynuyor. İmkan verilmədi, qarşısı kəsildi burada. Top meydandan çıxıb sonda bir neçə aydır ki bütün dünya bu idman hadisəsindən danışır və yuxunuza aram qatmana dəyər ən azı bir günlük. Agolli topladı. Agolli yaxşı keçdi Taylor'u. Agolli'nin ötürməsi cəlmə edəcəsi istiqamətdə başladı. Bir zərbə və Mərbətov! Mahir hesab açır oyunun 63-cü dəqiqəsində Qarabağ 1-0 öndədir.
epizodu bir daha izleyerek yine de Agoli aldatıcı bir hareket fikir verin. Adeten sol ayağıyla kapı karşısına ötürmeler eden Agoli bu defa sağ ayağıyla son derece dakik ötürme ama müdafiye, merkez müdafiyeçilerinin kapı karşısında rəqib oyuncunu bu kadar nəzarətsiz bırakması elbette ki ötürmelerden sonra ise Camalov əla oynadı indi sürüşerek qaydanı pozmadan topu. Yoldaşının səhvini çok uğurla aradan kaldırdı ve merkezde topu özlerinde saxlayır Qəbələ futbolçuları ve yalnız indi Melo'nun ötürmesi, Mavroz oyuna kenar vezir, yoktu ve top, kapıdadır, Steve Mavroz hesabı beraberleştirir, 69. dakikada Qarabağ Qəbələ maçında, hesap 1-1 olur, Steve Mavroz. Kanibalovski heç nə edə bilmədi, epizodun təkrarını izləyirik, hər hansı bir oyundan kənar vəziyyətdən söhbət gedə bilməz. Mərkəz müdafiəçilərinin səhvi var idi burada, Medvedev sanki bir anlıq boş bıraxır. Ani diqqətsizlik, mövqə səhvi və indi Rəşad Sadıqovla Medvedev fikir verir necə bir-birlərlə həmin epizodu meydanda müzakirə edirlər. Görək bir qədər sonra biləcək, elə isə Dino topu qəbul etdi. Dino qapıya zərbə vura bilər. Dino onun zərbəsi və top qapıdan keçmir. Sonra gəlir diqqət yetirək burada. Bir neçə aldadıcı hərəkət etdi. Maksim də çəkilər öz yerinə. Böyük ehtimalla bu dəyişiklik ola bilər. Elə isə Elşən Abdullayev topa nəzarət edir. Mədətovla oynadı. Qarabağın hücumları davam edir. Mahir Mədətov. Mədətov keçdir. Edirin Telluru davam edir. Zərbə verir. Qapıya zərbə verir. Qarabağ 2-3 olur. Oyunun 73-cü dəqiqəsi və Qarabağ 2-1 ola keçir. Məqamdır. Qol bırakmışıq. Eybi yoxdur. Jestlərindən bunu başa düşdük ki, tez qayıdaq, vaxt itirməyək. Və burada bu qədər oyunçunun nəhatəsindən Mahirin Telluru Mütəllimovu görün necə aldatdı. Və bundan sonra isə meydanı görmək. Bu çox önəmlidir. Cərmə meydançasında komanda yoldaşını gördü. Qaydanı pozmaqla müşahidə olundu. Qarabağ isə sol cinahdan indi. Agol ilə Mədətov yerini dəyişib Agolinin endirdiyi zərbəni. Yaxşı zərbəydi. Bezatovsun da yaxşı mövqə seçmişdi və topu tutmada çətini çəkmədi. Melo. Toplar rəftarı çox gözəldi. Aliyev. Qapı qarşısına göndərilən top. Və yalnız indi Baqali Dabov qapıya zərbə indirməyə imkan tapdı, amma zərbə dəqiq olmadı. Asif Məmmədov yaxşı ötürmüşdü topu. Qəbələnin 3 futbolçusundan burada zərbə indirmək mümkün olsaydı daha təhlükəli olardı. Dabov isə Stankovic. Rəşad Sadıqov. Almeyda. Və bu da görüşün baş hakimi, beynəlxalq dərəcəli referi Fariz Yusufovun final fiti.